İslam oyunları, Avropa çempionatı, tələbələrin dünya oyunları və bir çox yarışların qızıl mükafatçısı Nazim Babayev buz yarışımızın iştirakçısı oldu. Atlet burada da sürətli və dəqiq idi. Məşq eləmə olmaz. Yox, məşq eləmək olmaz. Hə, buradan belə. Hələcə başlayayım. Hələ belə nəticə verən olmamış. Davam edək. Lakin ümumiyyətlə, yəni buna qədər hansısa bir şey heç nə. Həzə çox səbirsiz insanam. Başla. Bu daha çətindir. Biraz çətindir. Gözümüzdə idi. Əla, süper. Hələ belə nə sürətli keçən olmamışdı, nə də belə dəqiq keçən olmamışdı. Əla, təşəkkürlər. Çox sağ olun. Günlük bu qədər. Unutmayın ki, idman həm də əyləncədir. Əyləncəni və idmanı CBC Sportda izləyin. Hələlik.